Rektosel nədir? Yəni düz bağırsağın sallanmasıdır. Bu sallanmalara aid olan, yəni toxumaların zəifliyi nəticəsində əmələ gələn bir problemdir. Normada uşaqlıq yolundan düz bağırsaq arasında pərdə var. Bu pərdə hər hansı bir daha çox bu hamiləlik doğuşlarda daha çox baş verən bir fəsaddır ki, artıq bu pərdə zəifləyir və ya dağılır. Bu zaman düz bağırsaq uşaqlıq yoluna doğru sallanmağa başlayır. 4 dərəcəsi olur bu problemin və artıq 3-cü, 4-cü dərəcədə həm yad cism hissiyatı olur xanımda, uşaqlıq yolunda, həm də eyni zamanda düz bağırsaq sanki bir şar kimi uşaqlıq yolundan xaricə çıxa bilir. Çox zaman bu xanımlarda qəbizlik problemi olur və bundan başqa daha çox şikayətlərdən, qeyd olunan şikayətlərdən biri də odur ki, defekasiya aktı zamanı qadın sanki nəcisin bir hissəsinin həmin o torba dediyimiz bir yerdə qaldığını və onu uşaqlıq yolundan barmaqla itəliyib təzədən defekasiya aktının baş verməsindən şikayət edir. Təbii ki, burada zəifləmiş və dağılmış toxuma problemi olduğuna görə bunu daha çox öz toxumasıyla bərpa etmək bəzi hallarda çətin olduğuna görə xüsusi bir torlardan istifadə edirik və həmin o toxumanı əvəz edirik. Bəzi hallarda isə, məsəl üçün, ikinci dərəcəli sallanmalarda burada yerləşən, ətrafda yerləşən əzəlləri normal bir şəkildə tapıb, tikib bərpa etməklə artıq bu problemi aradan qaldırmaq mümkündür. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.